8-də və 9-da olan tapşırıqları izah edəcəm. Biz bugün keçəcəyik fəzə fiqurlarına. Fəzə fiqurları nədir? Fəzə fiqurları, yəni elə bir fiqurdur ki, onun bir hissəsi müstəvi üzərində qalır, digər hissəsi isə fəzada, yəni göydə qalır. Tam olaraq müstəvi üzərində yerləşmir. Məsələn, müstəvi üzərində tam olaraq yerləşən fiqurlar, həndəsi fiqurlarımız, düz xətt. Məsələn, biz düz xətti çəkdiyimiz zaman müstəvi üzərində, yəni biz bunu kağız kimi qəbul edək, tam çəkə bilirik və düz xəttin bütün tərəflərini görürük. Və ya üç bucağı həndəsi fiqurdur və biz onu deməli vərəq üzərində, müstəvi üzərində çəkdiyimiz zaman biz onun bütün tərəflərini görürük. Və yaxud da ki, dairə. Biz onu vərəqdə, yəni müstəvi üzərinə çəkdiyimiz zaman onun bütün tərəflərini görürük. Həmçinin kvadratı, yəni bu düz bucaqlı çəkdim burada və kvadrat da eyni qayda ilə müstəvi üzərində onun bütün tərəfləri görünür. Bəs müstəvi və müstəvi fiqurları, yəni fəzə fiqurları nə ilə fərqlənir? Fəzə fiqurları olaraq biz bugün öyrənəcəyik konus, kürə, kub, kuboid və silindir. Deməli, biz düşünək ki, bir kibrit qutumuz var. Biz bu kibrit qutusunu masanın üzərinə qoyuruq. Masa bizim burada müstəvimiz. Yəni, hər hansı bir səh deyək, yer deyək, yəni daha loru dildə başa sala bilməyim üçün deyək ki, masanın üzərini götürürük və masanın üzərinə biz nə qoyuruq? Bir kibrit qutusu. Kibrit qutusu fəzə fiqurudur. Nə üçün? Və o kuboid adlanır. Yəni kuboid formasındadır. Əvvəlki adı valideynlər bəlkə də bilər, düz bucaqlı prizma və ya düz bucaqlı paralelepiped idi. Lakin indi yeni dərsliklərdə biz onu kuboid adlandırdıq. Yəni kuba oxşar. Yəni qayıdaq indi əsas məsələyə. Biz kibrit qutusunu götürürük və onu masanın üzərinə qoyuruq. O müstəvidir masa bizim üçün və biz görürük ki, kibrit qutusunun bir hissəsi masanın üzərinə dəyir, lakin onun üst hissəsi, yan tərəfləri masanın üzərinə dəymir. Deməli, onun, yəni kibrit qutusunun bir hissəsi fəzada göydə qalır, müstəvi üzərinə dəymir. Məhz fəza fiqurlarının fərqi bundan ibarətdir. Fəzə fiqurlarının bir hissəsi müstəvi üzərində yerləşir, bir hissəsi isə havada, yəni fəzada qalır. İndi isə biz öyrənək ki, bizim fəzə fiqurlarımız hansıdır? Konus, kürə, kub, kuboid və silindir. Gəlin əvvəlcə yuxarısında verilən müzakirəmizə baxa, bir kvadrat formalı vərəq götürürük və nümunədəki şəkildə onu bükürük. Və bu zaman hansı fiqura oxşuyur bu fiqur? Bu fiqur oxşuyur, məsələn, kosanın papağına oxşuyur və bu konus adlı fəzə fiquruna bənziyir. Məsələn, biz görürük ki, konusun bir hissəsini masa üzərinə qoyduğumuz zaman onun digər hissəsi havada qalır, yəni fəzada qalır. Mən bunu daha geniş olaraq istəyirəm keçim aşağıdakı şəkillər üzərində izah edeyim. Bizə bir bələdçi verilib. Bu bələdçi əsasında biz mövzunu tam olaraq anlayacaq. Burada nümunə şəklində verim. Meyvə şirəsinin qutusu sizcə hansı formadadır? Kuboid formasındadır. Və biz görürük ki, kuboidə oxşayan bu meyvə şirəsinin qutusu bir hissəsi masa üzərindədir. Digər müəyyən hissəsi onun fəzadadır. Yəni, tam olaraq onun bütün tərəfləri müstəvi üzərində yerləşməyib. Bir hissəsi havada qalıb. Deməli, gəlin baxaq, bu zərdir. Zər bir hissəsi masanın üzərində olduğu zaman görürsünüz, onun digər tərəflərində olan rəqəmlər, nöqtələr, dairələr, yəni görünür. Yəni, həmin hissələr müstəvi üzərinə tam yerləşməyib və fəzada qalıb. Və hansı fiqura oxşuyur? Kub formasındadır. Sap. Sap bizim fəzə fiqurumuz olan silindirə bənzəyir. Silindirin iki üzü var və onun gördüyünüz kimi bir üzü müstəvi üzərində, masa üzərində yerləşirsə, vərəq üzərində yerləşirsə, onun digər üzü fəzada qalır. Yəni, onu biz bir üzünü görəndə digər üzünü çəkdiyimiz zaman görmürük. Xəyalən təsvir edir. Məsəl üçün, biz dek silindiri qoyduğumuz zaman onun digər tərəfini görmürük, yəni digər və onu qırıq-qırıq xətlərlə xəyalən təsəvvür ediblər ki, yəni bunun arxa tərəfi də var, bunun digər tərəfi. Həmçinin burada kubun da onun üst hissələrini müəyyən qədər görürük, lakin digər hissəsi isə
arkada yerleşir ve bizim görmediğimiz həmin hissələr xəyali xətlərlə göstərilir. Deməli, sap nəyə bənziyir? Silindir bənziyir. Çünki onun bir üzü masa üzərində yerləşir, digər hissəsi fəzadadır. Yəni, silindirə bənziyir. Yəni, bu figurlar deyil, yəni bu əşyalar hansı fəza figurlarına bənziyir? Zər kuba bənziyir. Sap silindirə bənziyir. Dondurma konusa bənziyir. Globus kürəyə bənziyir. Məsələn, elə biz gəlin globus üzərində araşdıraq. Məsələn, biz globusu və ya qarpızı masa üzərinə qoyduğumuz zaman, məsələn, onun bir hissəsi masa üzərinə dəyirsə, görür ki, qarpızın digər hissəsi fəzada qalır, tam olaraq yerləşmir. Deməli, və biz görürük ki, bir boşluq var, yəni fəza figurlarının sanki daxili var. Sanki yox, elə həqiqətən, məsələn, qlobusun daxili var, qarpızın içi var. Deməli, bunlar fəza figurudur. Qarpızlı, qlobuslu hansı fəza figuruna bənziyir? Kürəyə bənziyir. Elə topun özü də kürə formasındadır. Niyə? Çünki biz də topu yerə qoyanda, topun bir hissəsi, müəyyən hissəsi yerə deyək, bir hissəsi fəzada qalır. Ona görə də bu fəza figuru alır. Ya da fincan, fincan silindir. Çünki onun bir üzü masanın üzərində olur, digər üzü isə fəzada yerləşir. Akvaryum balıqların yaşadığı yerdir ev şəraitində və nəyə bənziyir? Kuboida bənziyir. Bəli, biz görürük ki, yəni akvaryum düzbucaqlı formasındadır. Yəni biz əvvəlki adı ilə buna əzal deyil. Buna düzbucaqlı paralelepiped deyirik, lakin indiki adı ilə kuboid. Yəni bütün əlamətlərinə, yəni əsasən müəyyən əlamətlərinə görə o kuba bənzədiyinə görə kuboid deyilir. Deməli, bunu da izah elədik və papaq məsələn, xüsusi günlərdə, ad günlərində uşaqların ya kimlərsə uşaqlar, böyüklər başlarına qoyduğu bu papaq konus formasındadır və gördüyünüz kimi konusun, konusa bənziyən bu əşyanın bir hissəsi masa üzərində yerləşir, digər hissəsi isə fəzada yerləşir. Təkrar edək, fəza figurlarımız konus, kürə, kub, kuboid və silindir adlanır. Əlbəttə ki, bu sadəcə olaraq qısa izahdır, çünki bu figurların çox geniş anlayışları, çox geniş xassələri var ki, onu da hər böyük ehtimalla növbəti 3-cü, 4-cü siniflə geniş şəkildə izah edəcəm, inşallah. Tapşırıq 1-ə baxırıq. Verilmiş hansı əşyalar kub formasıdır? Bəli, bu kubik, rəngli kubik kub formasındadır. Hədiyə qutusu kub formasındadır. Kubun, gəlin baxaq. Kubun tərəfləri bizə hansı figuru xatırladır? Bəli, kubun tərəfləri, yəni üzləri, üzləri deyirik, üzləri kvadrat formasındadır. Yəni onun bütün üzləri kvadrat formasında olur. Deməli, burada kubik və hədiyyə qutusu kub formasındadır. Salfet, qabı, kərpic və şkaf isə kuboid formasındadır. İkinci tapşırıq, rənglənmiş xanalardakı figurların adını söyləyin. Hansı sırada, hər sırada həmin figura uyğun gəlməyən əşyaları göstərin. Düşünürəm ki, bunlar əsasən müstəqil işdir və yəni, müstəqil iş demək istəmirdim, yəni şifahi formada yerinə yetiriləcək tapşırıqlardır. Bəli, birinci şəkildə kub verilib. Sizcə bu əşyalardan hansı kuba bənzəmir? Top və yolka ağacının oyuncağı kub formasında deyil. Lakin hərflər olan əşya, üzərində hərflər yazılan əşya isə kub formasındadır. Konus. Konus gördüyünüz kimi kitab konus formasına deyil, buz konus formasına deyil. Buz parçası bənziyir kuba, kitab isə bənziyir kuboidə. Lakin halqalar olan bu figur isə bənziyir konusa. Kürə, kürəyə bənzəməyən əşyalarımız papaqdır. Bu papaq konusa bənziyir, bir də şokolad. Lakin top kürə formasındadır. Silindir, yenə də
papağ konus formasındadır, kitab düz bucaqlı kuboid formasındadır. Lakin burada əgər doğru görürəmsə batareya və ya enerji mənbəyi deyək, element də deyirlər bəzi bölgələrdə buna batareya, deməli silindir formasındadır. Onun iki üzü var. Yenə də onun bir üzünü masa üzərinə qoyduğumuz zaman onun digər hissəsi fəzada qalır. Kuboid, bəli, burada konserv qabı görür və bu konserv qabı nəyə bənzəyir? Silindirə bənzəyir. Top kürəyə bənzəyir. Deməli, bu iki fiqur bizə aid deyil. Lakin gördüyümüz kimi şkaf kuboid formasında formasındadır. Üzr istəyirəm. Deməli, tapşırıq 3-ə baxırıq. Tapşırıq 3-ə deyir ki, soldakı fiqurlar soldakı fiqurların hər birinə sağdakı fiqurlardan oxşar olanı müəyyən edin. Əvvəlcə uşaq əlbəttə ki, burada sağ və solu anlamalıdır, bilməlidir. Solda yerləşir fəza fiqurları, sağda yerləşir üç bucaq, dairə, kvadrat və düz bucaqlı. Bunlar əsasən, deməli, müstəvi fiqurlardır, çünki bunlar müstəvi üzərində tam olaraq yerləşir və görünür. Lakin fəza fiqurları həm müstəvi üzərində yerləşir, həm də fəzada yerləşir. Deməli, kürə bənzəyir nəyə? Dairəyə. Kub nəyə bənzəyir? Kvadrata. Kuboid bənzəyir düz bucaqlıya. Yəni, bir daha xatırladım, əvvəlki adı düz bucaqlı prizma idi və görürsünüz, adında əvvəl düz bucaqlı sözü var idi. İndi isə kuboid, yəni kubu oxşar. Və kuboid nəyə bənzəyir? Düz bucaqlıya bənzəyir. Konus üç bucağa bənzəyir. Tapşırıq 4-də baxaq. Şəkilə əsasən, burada bizə şəkil verilib, işarə qoyulan yerlərə hansı fiqurlar yerləşməlidir? Biz cavablar tapacağıq və cavablara uyğun olaraq burada görəcəyik ki, bizə hansı fiqurlar lazımdır, hansı fəza fiqurları lazımdır. Deməli, 4-ün üstündə 2-də 6 eləyir. 6 hansı fiqurdur? Konusdur. Deməli, burada qırmızı konus olacaq. Mən biraz ətəyini üç bucaq kimi çəkdim, tələsdim. Lakin mən bunu üç bucaq kimi çəkməməliyəm. Deməli, görsünüz, bunun aşağı hissəsi üç bucaq formasında deyil. Daha sonra 9 çıxaq 3. 6 eləyir. Deməli, yenə də bura konus formalı olan fiqur qoyulacaq. Daha sonra 9 çıx 4 eləyir 5. Cavab 5 edir və biz bura 5 nömrəli konus formalı fiquru qoyacaq. 5 üstə gəl 5 bərabərdir 10. Deməli, bura hansı fiquru qoyacaq? Kuboid. Görürsünüz, digər tərəfdə də kuboid var. Deməli, burada eyni uyğun fiqurlar olan, eyni fiqurların kuboidi yerləşdirəcək. Çünki 10 cavabı edir, 10 isə kuboidin üzərində yazılıb. Bu qədər, diqqətinizə görə təşəkkür edirəm.